Salam, hər vaxtınız xeyir olsun. Günəşin mətbəxinə xoş gəldiniz. Bugün sobada bütöv hündüşkə əti bişirəcəm. Əti yuyub təmizlədim. Bıçaqla bir iki yerindən kəsiklər atıb yaxşıca duzlayırıq. Ətin tamını dəyişməsin deyə mən sadəcə duz əlavə etdim. Ətin içərisinə düyü dolduracam. Düyünü biraz qaynatdım. Çox qaynatmadım, biraz bərk götürdüm. Biraz da ətinin pişdiyinə görə. İçərisini əlavə edirəm. Şabalıt, sarı kişmiş, qara kişmiş, ərik qurusu, sarı kök. Yaxşıca qarışdırıb hündüşkanın içərisinə doldururuq. Düyü tökülməsin deyə bir iki yerdən çöp batırıram. Ətin yanında pişmək üçün kartoşkanın xırdalarından götürdüm. Yuyub, bıçaqla bir iki yerdən kəsiklər atıb, biraz duz, biraz bitki yağı əlavə edib, qarışdırıb soba listini düzürük. Ət pişmək üçün hazırdır. Mən sobada 150-160 dərəcə arasında pişirirəm. Sobada bütöv hündüşkə qızartmamız pişdi. Gözəl bayram günlərində hər birinizə xoş istirahətlər arzu edirəm. Siz də hazırladıqlarınızı, bişirdiklərinizi ailənizlə, sevdiklərinizlə bir süfrə başında yeyin inşallah. Gözəl vaxtınızı ayırıb kanalımı izlədiyiniz üçün hər birinizə çox təşəkkür edirəm. Çox sağ olun, Allaha əmanət olun.